Sumqayıt şəhərinin 70 illik yubileyinə həsr olunan silsilə tədbirlər davam etdirilir. Növbəti belə tədbir 43 nömrəli körpələr ev uşaq bağçasında keçirilir. Sumqayıtın payızı adlı tədbirdə körpələrə öz geyimlərində payızı əks etdiriblər. Sumqayıt haqqında mahnılar oxunub, şeirlər söylənilib. Şəhər saçan nur şəhərim Sumqayıt. Qeyd edək ki, bolluq, gözəllik və rəngarənglik özündə ehtiva edən payız fəslinin balaca fidanların obrazlarında canlanması tədbirə daha gözəl rəng qatır. Uşaq bağçalarında istənilən mövzuda təşkil edilən bayram tədbirləri az yaşlıların bu illər ərzində öyrəndikləri bilik və bacarıqlarını bir daha ortaya qoyur. Tüm binaların daha mövzuları dəyişdirilib, təzələnilib. Bağçada yaradılan şərait uşaqların yüksək sosial mənəvi mühitdə böyüməsinə, onların təlim tərbiyəsinin ilkin təhsilinin müasir səviyyədə təşkil olunmasına imkan verir. Bütün bunlar yeni nəslin yüksək bilik və bacarığa sahib olmasına yönəldilən dövlət siyasətinin ardıcıllığının və məqsəd yönlülüyünün təzahürüdür. Məktəbə qədər təhsil uşaqların intellektual, fiziki və psixoloji inkişafında potensial imkanlarının üzə çıxarılmasında mühüm rol oynayır. Tədbirin sonunda çıxış edən bağçanın müdiri Mahirə Əhmədova balacalara uğurlar arzulayıb. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.